Azərbaycanda 9 may faşizm üzərində qələbə günü kimi qeyd olunur. Alman faşizmi üzərində qələbədən 75 il ötür. 20-ci əsrdə 2-ci Dünya Müharibəsi illəri bəşəriyyət üçün ən ağır və dəhşətli dövr olub. 22 iyun 1941-ci ildə Azərbaycan SSR-nin tərkibində Alman faşist işğalçıları ilə Böyük Vətən Müharibəsinə qoşuldu. 1941-45-ci illərdə faşist Almaniyası ilə mübarizədə 600 mindən çox Azərbaycanlı iştirak edirdi. Azərbaycan xalqı bu müharibədə istər ön, istər arxa cəbhədə böyük fədakarlıqlar göstəriblər. Qısa müddətdə Respublikada 87 qırıcı təyyarə batalyonu və 1124 özünün müdafiə dəstələri təşkil olunub. Azərbaycan diviziyaları Qafqazdan Berlinəcə mübariz yol keçib. Qafqaz uğrundakı döyüşlərdə almanların əsas hədəfi Bakının və onun neft-qaz sənayesini nəzarətə götürməkdir. Akademik Yusif Məmmədəliyevin rəhbərliyi ilə hava flotu benzini almaq üçün yeni texnologiya yaradıldı. 1941-ci ildə neftçilərimizin fədakar əməyi nəticəsində Azərbaycanın tarixində ən çox, yəni 23,5 milyon neft istehsal olunub ki, bu da SSR-də istehsal olunan neftin 71,4%-ni təşkil edirdi. Ümumiyyətlə, müharibə illərində Azərbaycan neftçiləri ölkəyə 75 milyon ton neft, 22 milyon ton benzin və başqa neft məhsulları veriblər. Qətiyyətlə demək olar ki, Bakı nefti faşizm üzərində qələbə qazanılmasında əsas amillərdən biri oldu. Bunu demək kifayətdir ki, hər 5 təyyarənin, tankın və ya avtomobilin 4-ü Bakı benzini ilə işləyirdi. İkinci Dünya Müharibəsi Azərbaycan xalqının qəhrəman, cəsarətli, fədakar olmasını bir daha sübut etdi. Bundan əlavə, müharibə illərində 130-a yaxın həmyerlimiz Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb. 30 nəfəri şərəf ordeni ilə təltif olunub. 170 min Azərbaycan əsgəri və zabiti SSR-nin müxtəlif orden və medalları ilə təltif edilib. Bunlardan 2 dəfə Sovet İttifaqı qəhrəmanı olmuş Həzi Aslanov. Sovet İttifaqı qəhrəmanları İsrafil Məmmədov, Aslan Vəzirov, Adil Quliyev, Ziya Bünyadov, Gəray Əsədov, Məlik Məhərrəmov, Mehdi Hüseynzadə, generallar Mahmud Əbilov, Akim Abbasov, Tərlan Əliyarbəyov və bir çox başqaları öz şücayətləri ilə xalqımızın tarixinə yeni səhifələr yazmışlar.